Yay mövsümündə laz epilyasiyası bəzi xanımlar qorxur etdirməyə, amma qorxulu heç bir şey yoxdur. Sadəcə olaraq laz etdikdən sonra ən azından 2 həftə zaqar etmək olmaz. Çünki zaqar edəndə lazer dəri qaraldığı üçün lazer onu yandırır. Onun üçün də ləkələr əmələ gəlir, ağ halqavari ləkələr əmələ gəlir. Onun üçün də ən azından 2 həftə əvvəl, 2 həftə sonra məsləhətdir.